Bu ilin 11 ayı ərzində Şəkidə 523 nigah, 155 boşanma qeydə alınıb. Boşanmaların sayı ötən ilin müvafiq dövrü ilə müqayisədə azalıb, amma yenə də bu rəqəm yüksək olaraq qalır. Tərəfləri boşanmaya vadar edən səbəblər isə müxtəlifdir. Bəzi qaynana gəlin münasibətlərini əsas götürür. Bəzi ərin işləməməsini əsas götürür. Hər kəsin özünə münasib səbəbi var. Boşanmalar ən çox yeni qurulan ailələrdə qeyd alındığından, gənclərin evlilik həyatına hazır olmadan nigaha girməsi ailələrin dağılmasının əsas səbəblərindən biri kimi göstərilir. Erkən nigahlar və rəsmiləşdirilməmiş ailə münasibətləri də bir çox hallarda boşanmalara gətirib çıxarır. Dövlətin nikahını dinin nikahından qarışdırırlar. Onlar başa düşmək istəmirlər ki, dövlət nikahı bu insan üçün zəmanətdir. Haradasa dövlət nikahı qurulan hər bir ailəni dövlət öz himayəsinə götürür. Qeyd edək ki, hazırda ölkədə 2 milyon ailə var. Hər il 90 minə qədər cütlük nikaha daxil olur. Gülşən Aslanova, Ruslan Herayev, Seymur Yusifov, Şəki.